Naxçıvan Dövlət Universitetinin İncə Sənət Fakültəsində "Xalça Naxışları Tikmələrdə" adlı sərgi keçirilib. Sərgidə iştirak edən universitetin rektoru Elbros Isaev Naxtovanda tarixi qədimlərə dayanan incisənətimizin müxtəlif növlərinin qorunub yaşadılmasında tələbələrin rolunun xüsusi qiymətləndirib. İncisənət fakültəsi tələbələrinin yaradıcı işlərdə fəallığından söz açan Elbros Isaev vurğulayıb ki, əl işlərinin sərgilənməsi tələbələrin ixtisaslarına və bu peşiyə olan marağının göstəricisidir. Təsviri incisənət kafedrasının müdiri Siddiqə Haciyeva və kafedranın baş müəllimi Mahir Xəlilov dekorativ tətbiqi sənətinin yaranma tarixindən və tələbələrin 2 aylıq sərgiyə hazırlıq prosesindən danışıblar. Daha sonra sərgiyə baxış keçirilib. Sərgidə təsviri incə sənət müəllimliyi ixtisası üzrə təhsil alan 3-cü və 4-cü kurs tələbələrinin sap, parça, muncuq, pilək və digər materiallardan bədii tikmə üsulu ilə hazırladığı 50-yə yaxın sənət əsəri nümayiş olunub. Milli xalq çə elementi lərinin üstünlük təşkil etdiyi sərgidə təkəlduz, güləbətin və muncuqlu tikmə üsulundan geniş istifadə olunub. Keçə və parça üzərinə salınan zərif və rəngarəng tikmələr tarixi ənənələrə malik olan bədii Tikmə sənətimizin estetik mahiyyətini və bu qədim məşğuliyyətin incəliklərini təcəssüm etdirir. Sərgidə tikmələrlə yanaşı gipsdən hazırlanaraq boyanmış dəvə fiqurları, xalça rəsimləri ilə bəzədilmiş Qarabağlar türbəsi maketi də diqqəti cəlb edir. Elnarə İslamlı, Akçin Məhəmmərov, xəbərlər